gerekirse alem, yadımda saklarım her zaman seni. Derdimi bilmeyen var mı bir adam? Bu bir hakikat ki sevdi can seni. Dün oyna getirdin hasta reba, bulandı su kimi gözlerimde kal. Bilmedim başıma geldi mi hicran, kim bastı bağrına cana can seni. Akşam rüyada gezişe çıktım, aramızı vuran birini yıktım. Titreye titreye elini sıktım, baktım zehirlenmiş oylan seni. Bakırdın sevdiğim sen benim, çırpına gülerken sevdalıydım. Bağırdım gülere eyle kendim, menden başka sevmez bir insan. Kesin bütün tamaşaçılar, Xəzər axşamına bakanlar ve bir daha Ramazan ayında o kadar güzel hisler yaşadık ki, o kadar güzellikler oldu ki, bir daha bayramınızı ürəkdən təbrik edirəm. Ve Mətanət xanım Bədəlova, Yaxın Gəlin, Hicaz Qrupu, hoş gelmişsiniz. Bayramınızı ürəkdən təbrik edirəm. Peşəkar bir ifa idi. Ve Mətanət, yəni... Respublikanın xalq artisti Tünzalə Ağayevanın repertuarını ifa etmək üçün şir ürəyi yemək lazımdır. Sənə halal olsun, əlini sıxın. Çünki buna danışaq zəhmət olmasa. Çünki həqiqətən Tünzalə xanım repertuarını elə seçir ki, birincisi 90%, hətta deyərdim 95% öz bəstəsidir və öz səsinə uyğun, öz boğazına, belə deyək, çalarlarına uyğun. Amma halal olsun Mətanət, onu ifa etmək çətindir. Təşəkkürlər, çox sağ olun, minnətdarım sizlərə. Mən də bizi izləyən, bütün tamaşaçılarımızı bizi izləyənləri salamlayıram və bayramlarını təbrik edirəm. Çox xoş oldu. Ruzulu, bərəkətli olsun amin, inşallah hər biriniz üçün. Hoş geldiniz. Çox təşəkkür edirəm. Minnətdarım sizlər üçün dəvət. Gəlin əyləşin, gəlin əyləşin. Rəyiniz harda istəyir. Və sizi də bir daha xoş gördük. Peşəkar musiqiçilər. Əslində elə Tünzalə xanımın, belə deyək də, ansamblidir, hə? Bəli, çünki ifadan o dəqiqə hiss olundu. Bravo sizə. Hə, bu insanın musiqilərini sevməyən yoxdur. Çünki gəncin də, yaşlının da,
orta yaşda olan insanın da, hətta balaca uşağın belə nəbzini tutmağı bacarır. Gəlir bura kim? Respublikamızın xalq artisti Niyamettin Musayev gəlsin. Biraz oynayaq, yine yok. Aa, çok güzel. Çok güzel. Bəs, el olmalıdır. Ay canımsın. Pozitif elədin. Pozitif, bəli, el olmalıyım. Ay, bravo sizə. Teşekkür edirəm. Aa, niye de olmasın? Deyir, lap gözəlləşdirdin. Pozitif elədin. Pozitifəm də, mən olsun. Canımsız. Akşamınız xeyir, hoş gəlmişsiniz, canım gözüm. Necəsiz, Niyamettin müəllim? Çok sağ olun. Dəvətsə görə təşəkkür edirəm. Dəvət sizin veriniz baxımlı verilişdir. Çox gözəl. Mənə bilirsiniz nə maraqlı oldu? Sizin mahnılarınızı burada indi oxuyacağınız mahnıları belə yoxlayanda bizim gənc bir əməkdaşımız var. Bizim texnikimizdir. Hansı ki bu mikrofonları, hər şeyi quraşdırır mənə. Deyir ki, mən bir ürəyim gedir, deyir, Niyamettin müəllimin mahnıları üçün. Deyirəm, neçə yaşım var? 25. Deyirəm ki, 5 yaşında uşaq belə Niyamettin müəllimi dinləyir. Bu sizin sənətinizin, bax belə, pik nöqtəsidir. Sağ olsunlar ki, insanlar qiymətləndirir. Bəli, indi nə oxuyacaq? Yalanmış. Sən mənim canım, yalan imiş hər şey. Thank you.
bravo. Ay, nə gözəl mahnıydı. Niyaməti müəllim, xoş gəlmişsiniz. Nə gözəl xanımı dəvət eləmişsiniz. Bəli, Mətanət xanım. Biz el şənliyində bir yerdə olmuşuq. Mən də o xanımı yaxşı tanıyıram, bəli. Gözəl də ipatçı. Sən mən canım, bax, ortamıza. Gəl bura, Mətiş. Gəl, iki Mətişin ortasında. Ürəyinizdə bir arzu tutun. Nə gözəl. Nə gözəl bilirəm, nə gözəldir. Arzu tutun. Tutdunuz mu? Tutduq. Nə tutduz? Tutduq da. Ay canımsın. Onu deməzlər. Əyləşin. Mən 5 yaşım var idi. Ağ cins şalvarda. Belə saruçkanın qabağı belə açıq. Gəldi. Ansambl röya. Dedim, bu nədir? Bu nədir belə? Bu nə gözəl? Mən uşaq idim, amma bütün, bax, o... Görürsünüz ki, hər şeyi xatırlayıram. Bu insanı da... Həmişə xatırlayacaq və əbəs yerə demirik ki, cavan müəllim, bütün, belə deyək də, sferalarda onu sevirlər. Az yaşlıdan tutmuş elə öz yaşıdlarına qədər. Çünki cavan Zeynallı, çox istedadlı və həqiqətən də savadlı ifaçıdır. Gəlsin cavan müəllimi, haba! Siz bilirsiniz, mən uşaqlıqdan sevirdim ki, bir dana məşq edeyim. Siz böyüdünüz ki, uşaq qaldınız. Var, məsələn, improvizasiya, cazlı improvizasiya. Orada sən çalırsan, nə istəyirsən. Amma burada biz çıxırıq, maşallah. Bizi hamısı adamlar görürlər, deyirlər ki, deyəsən, cavanın əyaqları işdəndir. Mənim gül kimi əyaqlarım var, işləyir. Baba, futbol, mən futbol oynayıram. Maşallah, dedim, kişi özünü gözəl gətirəcək. Tü-tü-tü elə. Ona görə, zarafat. Onda bir dənə çak, mahnı gəlsin. Mahnıyı mənim gözüm üstə. Mən hal. Sən ay kimi baxdın mənə, sən gül kimi baxdın mənə, gözlərinin qarasıyla güldü ömrümün baxdı mənə. Aylar keçir, illər keçir, axın olur, yadlar gəlir, doğru olur, yaxın olur, məhəbbətlə ötən ömür nağıl olur. Ey həyat, sən nə qəribəsən, həyat, sən nə qəribəsən. Не устроен все же очень странно, в близких мы живем и дальних странах. Только поздно, а быть может рано, с любимой встречаемся в пути. Ты посмотришь нежным взглядом, и красивых слов не надо, и случайной встречи рады, мы по жизни пойдем рядом-рядом. Люди бродят вдоль по улице беспечно, суетятся в этой жизни быстротечно. Только двое вдруг встречаются навечно, и счастьем наполнятся сердца, и счастьем наполнятся сердца. Ла-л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 а. Bravo!
Sənin yanında oxumaq mahnını çox belə ləzzət verir çok mənə. Çünki sən hər sekundanı bilirsən. Sekunda demişkən, bax bugünkü sekunda da, yəni indi reklam vaxtıdır. Bravo, bravo. Beləliklə, reklamdan qayıtdıq. Əslində, qonaqların pozitiv olması aparıcını bir az da, belə deyək də, ruhlandırır. Bu çox önəmlidir. Ruh demişkən, elə bilirəm ki, bu xanım mənim ruh həkizimdir. İllərdir tanıyıram. Yəni, elə belə bir il, iki il, üç il yox ha. Haradasa bizi bir 15 ilə yaxın, nə bilim, aşağısı bir 13 il. Onlar ki, bizi bu dostluq birləşdirir və çox istedadlıdır, hər tərəfli xanımdır. Mənə elə gəlir ki, Pərişan xanım, bax, həmin qızın anasıdır. Siz səhvən bizim Ayseli İstanbulun düz göbəyində dünyaya gətirməmişsiniz. Bu qızın gətirib, eləmi Aysel? Ayselin səsi gəlmir. Aysel Nazim gəlir, getdi. Elə belə demədim ki, hər tərəflidir. Caz oxuya bilirsən. Oxuyar. Nə istəyirsiniz oxuyar? Xoş gəlmişsən, əzizim. Çox sağ ol, əzizim. Çox sağ ol dəvətinizə görə. Hər kəsin axşamı xeyir olsun. Ramazan bayramınız mübarək olsun. Mən çox həyəcanlı və çox sevincliyəm. Çünki çox dəyərli sənətkarlarla birlikdə mən eyni proqramdayım. Bayaq söhbət eləyəndə Cavan müəllimə, Niyamətli müəllimə də söylədim. Dedim, nə mutlu mənə ki, mən bugün buradayam. Aha. Nə mutlu bizə ki, sən bugün buradasan. Həqiqətən də, Aysel, xoş gəlmişsən, əzizim. Təşəkkür edirəm. Bilirəm ki, işlərin var deyə bura gəlmişsən. Buradan Pərişan xanımı da salamlayıram. Oğlun Hakanı salamlayıram. Gözümüzün qabağında böyüdü, bir tikiydi. Maşallah olsun, artıq 15 yaşı var. Və çox sevindim ki, buradasan və doğrudan da bu cür sənətkarların yanındasan. Füzali xanımın da mahnısını oxumaq hər insanın deyirəm də, işi deyil, mətanət o işin peşəkarıdır, var olasan. Doğrudan da çox gözəl idi elə, studiyaya gələndə qulaq astım, dedim, nə qədər gözəl bir səs. Bəli. Çox ağzınıza, yürəyinizə sağlıq türklər demişkən. Mən Azərbaycandayam, bəli, bizim çox gözəl bir filmimiz var, bu haqda birazdan danışacaq. Onunla bağlı mən Bakıdayam, işlərimi bitirib geri dönəcəm. Sonra yenə gələcəm. Tez-tez gedəcəm, yenə gələcəm. Daha sən belə keçib, daha ya təyyarə al, ya da Azalın təyyarəsində stüardess ol. Hansı yaxşıdır? Hansı gücün çatır? Təyyarə almaq. Təyyarə alım. Mütləq. Bunu həyatıma çağırıram. mütləq. Gördün, nə arzuladım sənə. Hə, bir xanımı da bura dəvət edəcəm. Çox sevdim və bu xanımla burada görüşdüm. Elə deyir ki, həqiqətən də nur yağırdı bu xanımın simasından. Elə adı da belədir, Nahidə Nur. Gəlsin bizim gözəl xanımımız, gəlsin. Ay, maşallah. Nahidə xanım, xoş gəlib. İlk dəfədir bizdəsiz. Xeyir. Bir dəfə də olmuşsunuz, deyirəm axı. Nəzakət xanımın tələbəsi qismində gəlmişdir. Deyirəm, gözlərinizdən xatırlatdım ki, bizimlə bir bərabər efiri paylaşmışıq. Necəsiz, bayramınız mübarək. Çox sağ olun, sizinlə bayramınız mübarək olsun. Buyurun, tamaşaçılar. Eləcə də xalqımızın Ramazan bayramını təbrik edirəm. Hər zaman belə gözəl günlər görələr. Həyəcanlısınız, niyə? Niyə həyəcan? Bizim verilişdə, məsatı yanda həyəcan olmasa, hə, Aysel? Bizim verilişdə qəti həyəcan yoxdur. Ay, yox, rahat. Keçir. Elə olmalıdır. İndi bizim üçün ifa təqdim edəcəksiniz. Sizi dinləyək və müsif heyəti qiymət verəcəkdir. Buyursunlar. Buyur. Anamdır
sinen süt emip zaman zaman. Deyirəm ki, davamı da gəlsin. Davamı da gəlsin. Çox xoş oldu. Azərbaycan qızı, gözəlimiz Nayda xanım, xoş gəlmisiniz. Onu verin mənə. Nə gözəl. Ələkbər Tağıyevdən idi, səhv etmirəmsə. Və Misa xanımın... Musiqisi Ələkbər Tağıyevdir, bəli. Musiqisi Ələkbər Tağıyevdir, sözləri Validə Hüseynova. Ay, nə gözəl. Uşaqlığımızın manısıdır. Əyləşin canım gözüm. Çünki Misa xanım Qasımova... Oxuyurdum, məxsusi onun üçün yazılmışdı. Çox sevirdim onun ifasında. Allah ömür versin Nisa xanıma. Bax belə, necəsiz, nə var, nə yox. Kimdə mikrofon yoxdursa götürə bilər, əlinizdə saxlayın. Türkiyədən gəlib bizim Aysel ilə, Aysel ilə bir balaca danışaq. Aysel, film dedin, bilirəm ki, Xəzər mərkəzinin bir böyük dəstəyi var. Mən istəyirəm, məlumatı sən ötürəsən bizə. Bəli,
Bizim filmimiz May ayında, May ayının 15'inde Sinema Plus kino tiyatrlarında gösterilecek. May ayının 15'i. Bəli. Ve 15'inden sonra artık bütün kino tiyatrlarda gösterilecek. Bəli. Ve aynı zamanda da Xəzər televiziyasında gösterilecek. Kino tiyatrlardan sonra ve Xəzər Medya'nın sponsorluğunda olacak. Wow. Filmin nümayişi. Komediya janrında değil mi? Komediya janrındadır. Güzel aile komedisi bir filmdir. Mən de o filmde başrollardan birini canlandırırım. Bravo. Güzel bir filmdir. Mən filmimizi özüm hələ ssenari şəklində oxuyanda demək olar ki, bütün aktyor heyətindən biz hələ oxuyanda başlayırdıq gülməyə. Onu çox gözəl bir şəkildə çəkdik, gözəl bir şəkildə təqdim eləyəcəyik. Aktyor heyəti dedim, sırf türklər mi çəkilib orada, türk aktyorları? Bəli. Sənin filmə dəvətin də, bəlkə də o dili də bilməkdən və əlbəttə bu da çox önəmlidir, bəli, yəni, deyilmi? Heç mən filmə dəvət alanda onlar bilmirdi ki, mən Azərbaycanlıyam. Aha. Sonra mən söylədim ki, mən Azərbaycanlıyam. Özləri də hər zaman məhcəl qalır ki, necə gözəl danışırsan. Çok. Yəni, heç bir nə aksent yoxdur, nə bir şey. Çünki adətən düşünürlər ki, Azərbaycanlılarda aksent olur. Ləhcə, əvvəlcə elə bir ön yargı olur, amma artıq sonra biləndən sonra deyirlər ki, çox bizdən də gözəl danışırsan, sən İzmirlisən. Gəl indi belə danışaq da. Gəl indi belə. Çünki olan bölgələrin də özünün bir ləhcəsi var. Mən çox istəyərdim ki, elə bir ki, Xəzər axşamının aparıcısı bizim Aysel'di və məhz o belə deyək, özünün belə təbirində deyən ki, kimlər bugün qonaqdır, qəşək-qəşək təqdim elə. Aha. Türk dilində. Bəli, bəli. Aha. Kameraya baxıram. Ürəyin hansını istəyir? Hamısı çəkir. O, bu, hamısı. De. Bu akşam Ramazan Bayramı özel programıyla karşınızdayız Xəzər TV'də ve bu akşam Azerbaycan'ın en sevilen sanatçılarıyla çok güzel bir bayram programı hazırladık. Azerbaycan devlet sanatçıları Cavan Zeynallı, Niyamettin Müsayev, Mətanət Hanım ve Nahidə Nur bu akşam bize tam müzik ziyafeti yaşatacaklar. Heç nə, mənim adım heç yanda çəkilmir. Mən bəxtim belədir. Ay, əlasan, əla. Təşəkkür edirəm. Mən təşəkkür edirəm, mən təşəkkür edirəm. Niyamət mən, nəsə demək istəyirsiniz? Sizin öz gözəlliyiniz var. Sən mənim canım. O xanımın da öz... Ürəyimdir, o mənim illərini tanıdığım bir kızımızdır. Çox sağ olun, təşəkkür edirəm. Niyamətli müəllim. Bəli. Yenə də mi yoga ilə məşğulsuz? Bəli. İdman, səhərlər yürüyürsünüz. Bəli, bəli. Cavan müəllim səhnəyə gəldi və dedi ki, ayaqlarım yaxşı işləyir. Bəli, niyə? Baxın, insan belə deyək də, yaşın üstünə yaş gəldikcə mütləq şəkildə Niyamətli müəllim bir nümunədir həm gənclərə, həm elə özünlə yaşıda olan insanlara, orta yaşda olan insanlara, elə uşaqlara hamıya nümunədir. Mütləq şəkildə yürümək lazımdır. Bu çox önəmlidir. Bax, siz Cavan müəllim, idmanla məşğul olursunuz, demirəm, daha ştangaya getdiniz ya nə cürsə? Yox, mən idmanı çox sevirəm. Aha. Çox sevirəm. Hə. Amma axırıncı vaxtlar mənim idmanım o səhər-səhər durmağa və parkla gezirəm. Elə idman odur da. İdman. Mən özümü yaxşı hərəkətdir də. Hərəkət onu demək istəyirəm, yürümək. Ona görə mütləqəri, amma hərdən nastroyeni olanda, olanda başlayıram da biraz qaçmağa. Aha. Qaçıram, idiyirəm öz-özümü, maşallah, cavan, qaçırır. Yürəyim sizi, qaçırır. Sevinirəm. Mən də sevinirəm. Amma sonra deyirəm, yox, stop, gözüm. Get. Aha. Çünki mənə üç dənə orada qocalar oturublar. Aha. Ağaclarla. Aha. Deyirlər, cavan müəllim, qaçırsan, deyirəm, o yaxşı şeydir ki, göz adam yıxanı açılır. Bir es qaçıram. Onu görsədərdim, bəyə görsədərdim necə qaçıram. Bax. Gəl, gəl görüm, göstər görüm necə. Yavaş yavaş. Bax, əvvəl. Biraz, buradan gəlin başlayaq. Bax, əvvəl. Aha. Gedirəm belə. Belə, necə? Bax, bu parkdır. Parkdır, Xəzər axşamı parkı. Özdə gözəl ağaclar, hava təmiz. Bax, gedirəm. Aha. Bax, gedirəm, qəşəng. Studiyadan çıxmayın, daha o tərəfə yol yoxdur. Yox, daha sonra burada. Aha. Sonra görürəm ki, özümü yaxşı hiss edirəm, başlayıram. Gəlin biz devrə vuraq, gəlin bir dənə. Gəlin bir dənə devrə vuraq, elə bilək ki, qaçırıq, gəlin. Baba, yüngül. Yəni təngə nəfəs olmamaq və ürəyi, mühərrikimizi... Bax, səndən sonra ucu mən ucu açılıram. Bravo sizə, bravo. Gözlə. Ay, bax. Sən ox.
bax, bax. Yox, mən yoxumuram, mən. Baxın. Mənim mahnım. Mənim mahnım. Yox, siz sevirsiniz ama improvizələr eləməyi, ona görə dedim. Onsuz da reklama çıxacaq. Reklamlar. Reklamlar. Təşəkkür edirəm sizə, var olasız. Hətta Nurdə xanım oxuyanda Aysel deyir, ansambul necə gözəl təqdim edir, necə gözəl ifa edir. Deyirəm, onlar hamısı peşəkar insanlardır və illərdir Tünzalə xanımla çalışırlar və həqiqətən də estrada janrında çox azdır sayılıb seçilən o cür səsli müğənilər və estrada musiqisini təqdim edən ifaçılar. Bravo sizə, təşəkkür edirəm. Və estradanın, ümumiyyətlə deyərdim ki, Azərbaycanda təməlini qoyan insandır. Milli estradan. Bəli, milli estradamızın, bəli, söhbət gedir. Və belə demədim ki, nə biləmi, 70 neçənci il idi, uşaq idim, dövlət televiziyasında bir dənə veriliş bıraxmırdım. Planetimizin mənzərəsi, nə bilim nə, kitələr, hadisələr, deyilən sən 5 yaşında uşaq oturub onun nəyinə baxırdın, televiziyanı sevirdim, yəni o qədər sevirdim. Nə olurdu, nə bilim, reklamlar, nə məlumat bürosu, hər şeyi izləyirdim. Və əlbəttə, konsert proqramları olanda daha çox sevinirdim. Çünki musiqi ilə, belə deyək də, tərbiyə almaq gözəl musiqi ilə insanın ruhunu yeniləyir. Və necə ki, sizin bəstələdiyiniz o mahnılar, röya ansamblı, siz... Doğrudan, o belə deyək də, deyirlərim, Beatles əfsanəvi qrup, siz əfsanəvi bir qrupsuz, Röya. Buyurun, əzizim, gəlsin elə Röyadan, hə? Nəmətdin müəllim, gəlsin. Sözləri Bəxtər Bahabzadənin. Aha. Musiqi mənə aiddir. Sizə aiddir. Nəğmə olub gecələr, sənə laylay çalaydı. Ca. Dönüb yuxun olaydı. Yeah.
Nimetli müəllim, sözler Bəxtiyar Vahabzadə necə gözəl yazıb. Siz de muncuq kimi o sözleri düzmüsünüz. Ay be, notlara. Mən sizə təşəkkür edirəm. O nə dərs keçirdiniz orada bir-birinizə onu anlaya bilmədim. Kim kimə dərs keçirdi orada, hə? Elə bilirsiniz ki, bir gözüm Nimetli müəllimə baxanda bu gözdə orada baxım ki, görüm kim nə edir orada. Nə iş görürdünüz? Yox, səninlə gəlib biz belə oturaq. Böyle yaxşıdır. Siz vitamin D kabul edirsiniz mi səhərlər? Valla bilmirəm işim. Qulağıma cavan müəllimin səsi gəlir və istəyirəm ki onun ifasını eşidim, musiqisini eşidim. Nə oxuyacaqsınız mənim bəstələrimdən? Bəs mən o cür mahnılar yazmışam sizin üçün. Mikrofonu indi Mətanət xanım gəl. Bir Mətanət bu tərəfdə, bir Mətanət bu tərəfdə. Deyirəm ki, bir qatar olsaydı minib hara gedərdik? Böyle mahnı var. Deyirəm, bax, qatar bu dəqiqə olsaydı, hara istəyərdiniz getmək? Qatarla. Hara gedərdik? Evimizə. Qatarla mı? Bəli, balaca qatarlar da var, uşaq üçün. Mən xahiş edirəm, maşinistdən qatarı xoddasın, evimizə gedirik. Çoxdan uca qatarla gedmirəm və ona görə mən indi oxuyaq. Evə istəyirəm. Evə. Çiçəkli bahar göndərim Vüsal meyvəsindən dada bilmədik Sənə hər neymətdən nübar göndərim Çıx qatar yoluna payız düşəndə Uçan durnalarla salam yetirim Çıx qatar yoluna qaş qaralanda O gərib axşamı qəmi itirim O gərib axşamı qəmi itirim Çıx qatar yoluna hər axşam səhər Çıx qatar yoluna
beni karşıla. Belki bir ömürlük çekti bu sefer. Ben gele bilmirem, beni bağışla. Çık katar yoluna külek esende. Dağılan saçını darayım senin. Çık katar yoluna her gün her zaman. Bilim ki ben harda arayım seni. Çık katar yoluna yağış yağanda. Başının üstünde çetir tutaram. Çık katar yoluna elə özümde. Mənzilə yetməyən qərib qatarım. Mənzilə yetməyən qərib qatarım. Çıx qatar yoluna hər axşam səhər. Çıx qatar yoluna məni qarşıla. Bəlkə bir ömürlük çəkdi bu səfər. Mən gələ bilmirəm. Beni bağışla. Cavan müəllim, nə yaxşı varsınız. Çox sağ olun, təşəkkür edirəm. Siz sağ olun. Mənim üçün bu gün bayram oldu, gözəl. İki qat bayram. İki qat bayram. Həm Ramazan bayramı, həm də Cavan Zeynallının özünün məxsusi, daxilindəki olan bayram. Ümumiyyətlə, insan daxilində özünə həmişə bir bayram etməlidir. Sevinməliyik biz. Ona görə yox ki, ay nəsə aldıq, ay bu belə, insan içində bir sevinç hissi olmalıdır hər gün. Amma var təbii, var qeyri-təbii. Özün eləyirsən, gəl özün üçün bayram eləyir. Gəl, bu ayrı şey. O ayrı şeydir, yox. O gəri içərində olsun. Mən onu deyirəm. Özü soruşmur səndən ki, bayram eləyir. Öz-özün. Bədahətən, Mətan xamindi bədahətən bizə qafiyələr deyəcək, meyxada deyəcəklər arasında. O sözü mən yazaram, sabah onu... Bədahətən sözünü. Bədahətən. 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 Bəli. Qəşəkdir, bəli. Ay, ürəyimizə. Sözə baxa, sözün qüdrətinə baxa. Mətan xam, bir sualıma cavab verin. Mənə maraqlıdır. Ümumiyyətlə, efirlərə çox az çıxırsınız siz. Çox az çıxırsınız. Yəni, bir tədbirdə biz ötən ildir söz vaxtına çəkər, bir-iki aydan sonra iyun ayının 15-i olacaq. Biz Qurtuluş günündə Ordubad şəhərində mətanətlə orada tanış oldum. Mən baxdım ki, özdə ki, bir dənə fonoqram oxumurdu. Hamısı canlı idi və baxdım ki, doğrudan qəşəng bir səsi var. Və hal-hazırda da neçə ildir artıq bu Hicaz qrupunda belə deyək də çalışırsınız bu gözəl sənətkarlarla? Neçə ildir? 10 ilə yaxındır. 10 ilə yaxındır.
belə deyək də, bək vokaldasınız mı, yoxsa sola ifala? Soladır. Və Tüzarə xanım bura qoşulanda necə olur? Aləm dəyər bir-birinə, yoxsa necə? Yox. Daha yaxşı olar. Daha da gözəl, maraqlı olur təbii ki. Maraqlı olur, maraqlı olur. Və biz Azərlotareya deyilər çıxırıq. Cavan müəllim də düz iki dənə lotareya alıb. Deyir ki, gedək lotareya baxaq. Gedək lotareya, dur gedək də, daha öldürdün mənə cavan müəllim. Durun, gedək baxaq lotareya, bəsdirin. Sonra biz Mətan xanımı lotareyadan sonra eşidəcək. Dünyaya biz niye sevmeye birbirimizi?
teşekkür ederim her birinize. Çok isterdim ki ansamblin peşekar sənətkarlarıyla bir yaxından tanış olaq, adınızı bilək canımsın. Elnur, çok hoş oldu. Elnur, siz? Niyamettin. Niyamettin, buyur. Bir adaşınız da buradaymış, Niyamettin müəllim. Gördünüz ki? Röya ansamblı yarandan sonra ne kadar da röya azad boyunlar. Azad ve ne kadar gözelsiz udarnikte. Bravo, adınızı bilək. Eyvaz. Eyvaz, teşekkür ederim size. Hı? Bu nedir belə? Sən mənim canım, bu nedir belə? Xaç edir. Bir dakika, nedir bu? Badam. Çok hoş edirəm, bunu göstereyim. Doğrudan badamın qabıqlarıdır. İçini yemişsiniz, dənini yeyim, qabıqlarını mənə gət. Mənim bəxtim belədir, bəxtim belə. Bunu ne için burada? Bu səs eləyir. Xüsusi səs yaradır, xüsusi. Aa, olar mı bunu bir dənə, ayrıca bir dənə belə nəsə ifa edersiniz? O, bu belədir, hə. Oynan olanda, aa, ne maraqlıdır. Hə, xışıldayır. Ay, çok sağ olun. Teşekkür ederim. Sənə maraqlıydı. Bunu da öğrendik. Birazdan biz burada Michael Jackson'ı görəcəyik. Ne olar, insan dünyasını dəyişə bilər. Amma onu sevənlər ki var, birazdan biz həmin o istedadı səhnəmizdə görəcəyik. Bağışlayın Aysel xanım, sizin Acun Ilıcalı ilə münasibətiniz necədir? Mən Survivor'a katılmak istəyirəm. Necə idim? Mən illər öncə 2014-2015-ci illərdə İstanbul'da Acun Ilıcalı ilə röportaj eləmişdim. Aha, ne güzel. Hətta özü dedi ki, sən hiç Azərbaycanlılara oxşamırsan. Hətta iş də təklif etmişdim. O zamanlar mən Türkiyəyə yerləşməyi düşünmürdüm. İndi çox-çox sonradan peşman oldum. Ama İndi də Ilıcalını tapa bilmirsən. Yox, mənə nömrə də vermişdilər. Ama inanın ki, Mətanət xanım, mən hələ də o nömrəyə zəng eləməmişəm. Çünkü bilirsiniz niye? Zəng eləsən deyəcə bu nömrəyə zəng çatmır. Bilirsiniz niye? Bilirsiniz niye? Mən düşünürəm ki, nə özümü hər yadınızda da siz belə demişdiniz demək istəmirəm. Mən inanıram ki, o gün gələcək, məni görəcək və o təklifi bir daha eləyəcək. Mən buna əminəm. Mən buna, çünki mən özümə inanıram. Sən mənim canım, mən dedim ki, bizdə bir mətiş var. Survivor'a qatılmaq istəyir. Yəni o potensialı özümdə hiç bir problem yoxdur. Survivor'a mən sənə kömək eləyərəm. Ay sağ ol. Uğur qazanmaq məncə hər birimizin özümüzün əlindədir. Bax indi bura gələcək bizim dostumuz kimi. Balaca bir dostumuz gəlir. Bir gəlin Kənan Salmanovla yaxından tanış olaq. Elə buradan gəl mənim balam. Gəlsin mənim balam. Ay maşallah. Kənan Michael Jackson'a yox. Sanki elə bil ki bu dəqiqə İtaliyadan gəlmirsən opera oxuyacaqsan. Kənan balam xoş gəlib bizə. Necə sən əzizim? Yaxşıyam. Mən də yaxşıyam. Ay Kənan, necə sevindim ki sən yaxşısan. Kənan, neçə yaşın var? 9 yaşım var. Ay maşallah, 9 yaşı var balamızın. Mənə maraqlıdır, bu Michael Jackson'la kimi rəqs edə bilirsən? Bəli. Bu həvəs hardandır və neçə yaşından sən öyrəndin? Mən bunu 2 il əvvəl. 2 il, deməli 7 yaşında. Bəli. Baxdın Michael Jackson'a, yoxsa onun kliplərini izləmişsən yəqin ki? Kliplər, mahnılarına baxdım, öyrəndim. Səni... Ay, qulaq asır. Baxın, 9 yaşı var Kənanın. Zövqə baxın. Ay, nə gözəldir. Hə? Baxın, 9 yaşında Kənan. Zövqə ver, baxın. Aha, aha, oba. Ay, maşallah Kənan.
başlayaq. Kənan həyəcanı var, onu bilirəm. Kənan, sən ümumiyyətlə idmanla, rəqslə məşğulsan mı? İdmanla məşğul olmuşam, futbol idmanınla. Elə bil ki, Kənanın 9-90 yaşı var. Olmuşam. Sənin elə indidən artıq belə idmanın içində olmalısın. Niyə futbol attın? Futbolu da istədim başqa şeyə baxım. Aha. Michael Jackson'ı görəndən sonra da futboldan əl çəkdim. Nə qəşəng danışır, özünə şirin danışır. Ter Michael Jackson'a baxanda sonra da özdə belə də qəşəng ləhcəsi var. Ay, nə gözəl oğlandı bu. Gəlin indi belə danışaq. Amerikada Michael Jackson, Azərbaycanda, Bakıda Niyaməddin Musayev. Niyə belə dedim? Siz bilirsiniz necə sizin mahnılarınızı sevir bu uşaq? İndi bizim gəlin yanıma. Siz arzusu olub ki, Niyaməddin müəllim sizlə görüşsün. Gəlin əzizim. Gəlin canım gözüm. Düzdür, kiçiklər böyüyün yanına gedər, amma bura səhnədir və oy. Adın nə? Kənan Salmanov. Ay maşallah. Kənan Salmanov. Və Niyaməddin müəllimin mahnılarını da. Al bunun gözlərini yeyin mənim gözlərinin quruluşuna. Ay Kənan, gəl belə dayanaq baxaq. Sən mənə də görüm Niyaməddin müəllimin hansı mahnısını sevirsən? Dünya sən dünya müəllim. Dünya sənin oxuya bilərsən onu. Bəli. Yar, ha. Oxu. Oxu, heç nə. Thank you.
Maşallah, maşallah. Ay, ben böyle şey görmemişim. Ne güzel. Ne tüp öyle. Dünya senin dünyanda. Öyle senin dünya dayı valla. Bizlik burada daha hiç de yoktu. Çok güzel, tebrik ederim. Siz fikir verdiniz Niyamettin Ali. Şey güzel. Nece terzde, yani o hem oynamalı, özde 9 yaşı var. 9 yaşı. Abi, bu sahne için doğulup hiç haberimiz yoktu. Talattı. Doğrudan talattı. Doğrudan talattı. Çok sağ olun Niyamettin. Sağ olsun ki davet elimizdi bana böyle talattı uşağlarımıza. Kenan çok sağ ol azizim. Senat adamların hamısı hoşuna geldi. Bura ben bilen ana gelip ve bacıların gelip. Bəli. Onlar senin fanatındır. Bəli, bacıların fanatındır. Adları nedir bacıların? Bacılarımın büyük bacımın adı Aylin, balaca bacımın isə adı Aysundur. Gelsin görüm, bu nedir? Ay, mən yox amma, mətiş yoxdur. Mən rəqs öyrədərsən, həftənin neçinci günləri gəlim? Hər gün. Hər gün? Ay, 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 bu nə gözəl. Mən yıxılacam indi. Gəlsin görüm. Ora bax, aha, aha, Kənan artıb bütün kameralar. Sən, ver mənə göz ayağını, bacılarımı çox istəyirsən, hə Kənan? Sən adın nədir kuklam? Aysun. Aysun, sənin gözəlin? Aylin. Aylin, Aysun və Aylin. Aysunun neçə yaşı var? 11. Çok güzel. Deyir, balam, oğul atadan qocadır ki. Ay kızım, sen necə 11 yaşın ola bilər, kardeşin 9 yaşın. 3. Deyir, 11 yaşın var. Senin neçə yaşın var, kuklam? 8. 8. Uşaq 8'in üstüne 3 gəlib, elib 11. Onu elə sərf elir. Gəlin, 11, 11 yaşında hiss edirsən özünü, qoy 11 yaşın olsun. Qoy gəlsin, narahat olma. Və Kemal sənə... Uğur arzuluyram. Həqiqətən mən çox xoş oldu səni görmək. Hələ orada Aylin, hələ orada Aylin idi, hə? Bəli, hə. Aylin hələ orada gəzir özü üçün. Çox xoş oldu. Belə də davam et, yaxşı Kənan. Ümumiyyətlə, hər bir uşağın özünü bir böyüyəndə kim olacaq sualı var. Mən elə gəlir ki, sən artıq qərarlaşdırmışsan. Bizim Kənan kim olacaq? Michael Jackson'ın davamçısı olacaq. Michael Jackson'ın milli dildə desək, xalası oğlu olacaq, başqa heç nə. Uğur arzuluyram hər birinizə. Təşəkkür edirəm istedadlı balamıza. Çox sağ olsun. Yeri rahatdır. Yeri rahatsa qoy olsun. Uşaqlar üçün bizim efirdə həmişə yer var. Gedin də. Maşallah olsun, doğrudan da Kənan. Sənə uğurlar diliyirəm. Qoy orda tırsın, Kənan. Həqiqətən də çox istedadlı uşaq. Mən çox belə şoka düşdüm, həqiqətən. Rəqslərlə, ilk dəfə idi ki, dünya sənin, dünya mənim. Belə rəqslə gözəl bir şeydir. Diskoteka oynayırlar, amma belə yox. Modern, yəni 9 yaşlı uşağın... Nə oldu qızım? Michael Jackson rəqsini qatdı. Bir dəqiqə. Çox gözəl improvizə elədi. Öpmək istəyirsən. Bugün 12 aprel bizdə beynəlxalq öpüş günüdür. Biz indim
Nəmətdin müəllimdən bir mahnı istəyəcək. Çünki onu sevənləri gördük. Qızımız burada, oğlumuz qəşəng-qəşəng oxudu. İçin gəzir. Bir baxsın, televiziyadır. Qoy bir görsün oralarda nə var. Yaxşı yuyub yığışdırmışıq ya yox. Buyurun Nəmətdin müəllim. Hamını rəqsə dəvət edirik. Aha, hətta. Hətta. Hətta, nə gözəl. Nə gözəl, nə gözəl. Sən Müşfiqin yanında qalqınan sənə qurban. Sən Müşfiqin yanında mahnısını türklər oxuyur. Onda bunda şundadır, şunda bunda ondadır. Mavi boncuq kim nəsə, benim gönlüm ondadır. Yaxşı, onlar üçün olsa... Amma daşlı qala mənimdir. Bəli. Bütün Türkiyə.
Orta, ha. Ha. Onu bu gala, daşlı gala, bəli, onu da türkler çok okuyor şey Türkiye'de. Çok garibe bir şey var ki, biz mesela için Türk mahnılarına bizim repertuar, yani sənətkarlarımız müraciət edəndə, onlar həmişə deyir, falan kəsin mahnısı falan. Ama onlar bəli. Biraz ona soğuk qalla, anonim yazırlar. Qala, daşlı qala, məsəl üçün, Yaməti Məlim. Ama oxuyurlar anonim, biraz adama toxunur. Hələn Nəşə Qarabəcək oxuyur, mənim dünya sənin, dünya mənim sözləri Nəşə Qarabəcəyin. Musiqisi de Nəşə Qarabəcəyin. Kölcəm qədər sözləri Nəşə Qarabəcəyin, musiqisi de Nəşə Qarabəcəyin. Çok müğənnir. Məhəmməd Araz'ın sözlərini onu necə özümün adına bəli. Yaza bilərəm ki? İndi artık onlara yad qoyuldu, məhkəmə açılacaq onlara. Təlif haqları olmalıdır, bəli. Təlif haqları, müəllif haqları. Bəli, bəli, mütləq şəkildə. Asil, qəşəng oxuyursan o. Mən musiqi təhsilim var, bilirsən. Mən elə güclü bir səsim yoxdur, amma ən azından musiqi təhsilim olduğuna görə özümün qulağım var türklər demiş, eşidirəm. İllər öncə, əslində oxumuşam Türkiyədə. Barış Manço'nun Dönəncə mahnısını 13 dildə oxunanda. Mən dedilər ki, istəyirik ki, Azərbaycancanı sən oxuyasan. Bir dənə zümzünə elə də, nə olar onu? Kapkara gecenin koynundayım yapayalnız. Uzaklarda bir yerlerde bir şeyler doğuyor. Dönəncə mahnısı. Geçtiğimiz oktyabr ayında Türkiye'de sosyal sorumluluk bir projesi var idi. Dediler ki bir aktrisa ve bir grup sahneye çıkacak, mahnı oxuyacak. Ve ben seçilmiştim orada. Biz Kadıköy Dorok sahnesine çıktık. Ben akşamüstü grubunla Ajda Pekkan'ın Yaz Yaz mahnısını okudum ve biz birinci yere çıktık. Ve Azerbaycan-Türkiye arası güzel işlere imza atmak beni sevindirir. Ben istiyorum ki bundan sonra da çok güzel işlere ben imza atım. Biz kardeş ülkeyik. Biz birbirimizi desteklemeliyik. Diyecek ki biz onların sənətçilerini tanıyırıq. Onlar da bizim sənətçileri tanısın istiyor. Bununla bağlı da bir neçə layihələr eləmişdim mən daha öncə də. Ve bundan sonrası üçün de niyetindeyim. Çok istiyorum ki Türkiye'de de benim... açdığım verilişdə dəyərli sənətkarlarımız qonaq olsunlar. Sən narahat olma, hamımız yığışıb gələrik. Yani bunların hazırlığına başlayıram. İnşallah başlayırıq. İnşallah. Çox xoş olacaq. Cavan müəllim, Türkiyədə nə vaxt olmuşsunuz axırıncı dəfə? Necə deyim sizə? Oy. Çoxdan. Aha, ola bilər. Bir 5 il, 6 il. Yo. 10 il. 18 il. Oy. Da deyin olmamışam ki. 18 il. 2 il orada yaşadım. Aa, harada? İşlədim. İstanbul'da mı? Yok, Ankara'da. Ankara'da. İşlədiniz ne? Yani orkestrada? İşlədim konservatoriyada. Orada caz fakülteti var idi. Caz fakülteti. Ben belə adamam ki, ben de nöşteyim. Bir dəqiqə, niye qayıtdınız bəs? Ha? Niye qayıtdınız? Qayıtdım ki... Müqavilə mi bitti? Qayıtdım ki, belə oldu ki... bir kadın. Bir kadın. Aha. Türk kadını. Aha. Biraz kökeydi. Hı hı. O beni istedi. O, çünkü ben onun sözlerine yazmışam mahnımı. Ay bir dakika, o beni istedi. Yani bir yaratıcılık bakımından istedi. Hadi, evvel saçlarım belli oldu. Bak belə dayandı saçlarım. Ha, evvel yaratıcılık olur, sonra belli olur. Evvel belli olur. Sonra beni... Ay koy danışın. Danışın, öldürdüm bizi. Ben aha, o sizi sonra istedi. Yok, ben oturmalıyam, değil mi? Belə yaxşıdır. Aha, o sizi istedi. Sonra elə... Möhkəm istedi ki, ben kaçtım. O təhlükəlidir. Gəlin təhlükəni soruşturaq. Ben təhlükəli nüansları sevmirəm və Cavan Zeynalını eşidək. Siz çox təhlükəli işlərə baş qoşmuşsunuz. Yox, duraq, duraq, oxuyaq, gəlin. Gəlin, gəlin. Nə
çekirəm mən Bayızamı ölüm İlk baharlısı Sən hardan biləsən Nə çəkirəm mən Bayızam ey ömrüm İlk baharlısı Sən hardan biləsən Nədən biləsən Yoxdur bu dünyada Səndən varlısı Sən hardan biləsən Nədən biləsən Yoxdur bu dünyada Səndən varlısı Sən hardan biləsən Axşam şöləsi Niyə aynaları Alovlandırır Sən hardan biləsən Bülbülün səsi Niyə sonbaharda Ürək yandırır Oy, Sən hardan biləsən Axşam şöləsi Niyə aynaları alovlandırır Sən hardan biləsən Bülbülün səsi Niyə sonbaharda Ürək yandırır oh, oh. Duman tək dağlara Çəkilənmədən Bu dağlar üstündə Quş tək dinənsən Duman tək dağlara Çəkilən mənə Bu dağlar üstündə Quş tək dinənsən Payızda yarpağı Tökülən mənə Ömrün yaz çağında Çiçəklənənsən Payızda yarpağı Tökülən mənə Ömrün yaş çağında Çiçəklənənsən Sən hardan biləsən Axşam şöləsi Niyə aynaları Alovlandırır Sən hardan biləsən Bülbülün səsi Niyə sonbaharda Ürək yandı Sən hardan biləsən Axşam şöləsi Niyə aynaları Alovlandırır Sən hardan biləsən Bülbülün səsi Niyə sonbaharda Ürək yandırır o Nədən biləsən Yoxdur bu dünyada Səndən varlısı Sən hardan biləsən Nədən biləsən Yoxdur bu dünyada Səndən varlısı Sən hardan biləsən Axşam şöləsi Niyə aynaları Alovlandırır Sən hardan biləsən Bülbülün səsi Niyə sonbaharda Ürək yandırır Sən hardan biləsən Axşam şöləsi Niyə aynaları Alovlandırır Sən hardan biləsən Bülbülün səsi Niyə sonbaharda Ürək yandırır o Baba Şabada baba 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 Şabada baba
Ay, bravo! Teşekkür ederim. Ben size teşekkür etmek istiyorum. Aziz tamaşaçılar, aziz insanlar, sizin bayramınızı ürəkdən, ürəkdən təbrik edirəm və hər birinizə uğur arzuluyuram. Birinci, sağlıq. Bu çox önəmlidir. Niyamətli müəllim, sizi bilirsiniz, dünya qədər sevirik biz. 9 yaşlı balamız Kənan elə bir nümunə idi. Az yaşlı bir uşağın bu cür sevgisi, deməli siz həyatda qazanmışsınız, heç nə itirməmişsiniz. Mən sizə təşəkkür edirəm. Mətən, xoş oldu bir də gördüm səni burada. Sağ olun, sizə. Xəzər televiziyasından bütün əməkdaşlarına təşəkkür edirəm, minnətdarlığımı bildirirəm və bayramınızı təbrik edirəm bir də. Xalqımızın bayramını təbrik edirəm. Sağ olun, əzizim. Xüsusi təşəkkürüm odur ki, yəni çox sağ olun ki, yəni belə gözəl sənətkarla bizi bir araya gətirmişsiniz. Əstəğfurullah. Çox sağ olun, minnətdaram sizə. Təşəkkür edirik bizim Xəzər axşamı komandasına, onun heyətinə. Cavan müəllim, elə cavan qızlarla söhbət eləyirik, biz tərəfə baxmır. Ümumiyyətlə, o da maraqlı deyil, biz burada nə deyirik? Bəli, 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 mən sizi tanıdım, bəstirim Cavan müəllim. Bəstirim, mən bilirəm o qadına siz nələr demişsiniz. Aysel, uğur arzuluyuram sənə. Naidə xanım, çox sağ olun ki, gəldiniz və peşəkar, sənətkar, bax bu insanlara, təşəkkür edirəm sizə, icad qrupu. Və salam, imkan verin, indi mən də gedim evə. Əl çəkin də məndən, əl çəkin, əl çəkin, əl çəkin.